Qarabağ yeni enerji zonası kimi dünya üçün bir nümunə olacaq. Çünki azad edilmiş torpaqlarda böyük enerji potensialı var. Prezident İlham Əliyev də dəfələrlə vurğulayıb ki, Qarabağı yaşıl enerji zonası kimi görmək istəyir. Yaşıl Qarabağ zonası konsepsiyası çərçivəsində işğaldan azad olunan ərazilərdə elektriklə işləyən avtomobillərin istifadəsi hədəflənib. Məqsəd ətraf mühiti zəhərli maddələrdən qorumaqdır. Bu kimi layihələrin həyata keçirilməsində isə Belarus şirkəti yaxından iştirak edəcək. Avtomobillər, yük maşınları, kombaynlar, avtobuslar və bizim Yaşıl Qarabağ zonası konsepsiyası çərçivəsində işimizə çox yarayacaq elektrobuslar istehsalını da nəzərdə tuturuq. Alternativ enerji mənbələri yaradılmasında Belarus şirkətlərinin iştirakı ilə bağlı məsələləri də müzakirə etdik. Əlbəttə, bu sahədə Belarusun təcrübəsi nəzərə alınmaqla bu istiqamətdə işləmək çox maraqlı olardı. Mən daha sonra dedim ki, biz ərazilərin bərpası işlərinə yalnız dost ölkələrdən olan şirkətləri cəlb edəcəyik. Belarus da Azərbaycan üçün belə ölkədir. Qarabağın bərpası layihələrində 3 dost ölkədən olan şirkətlər artıq işləyirlər. Ümidvarıq ki, 4-cü ölkə Belarus olacaq. Biz bu sahədə məsləhətləşmələri davam etdirmək üçün Azərbaycan hökumətinin üzvlərinin Belarusa səfərləri barədə artıq razılıq əldə etmişik. İqtisadçı Xalid Kərimli bildirdi ki, müasir dünyada yaşıl enerji zonası böyük maraq kəsb edir. Azərbaycanın da bu prosesdə iştirakı dayanıqlı inkişaf üçün vacibdir. Yeni qurulan regionda isə bunu həyata keçirmək olduqca əlverişlidir. Təsadüfü deyil ki, elektrik mühərrikli avtomobillər avtomobil sənayesinin gələcəyi hesab olunur və bu sahəyə bateriyalara, alternativ enerji mənbələrinə istifadəyə dünya ölkələri böyük həcmdə investisiya qoyurlar. Bunu yeni və progressiv gələcəyi olan istiqamətlərdə qurmağımız həm ağıllıdır, həm də iqtisadi cəhətdən əsaslıdır. Qarabağ, Yaşıl Qarabağ zonası deyəndə biz burada xüsusən də enerji və xidmətlərin göstərilməsində alternativ enerji mənbələrindən istifadəni nəzərdə tuturuq ki, alternativ enerji mənbələri həm təbiətin çirklənməsinin qarşısını alır, həm də bərpa olunan enerji resursları hesabına dayanıqlı və uzun müddətli dövrdə daha ucuz enerji təminatına belə deyək də ümidlər yaranır, vədlər verir. Buradan nüans ondan ibarətdir ki, Qarabağda həm su potensialının olması, yəni su enerjisindən istifadə imkanlarının olması, həm günəş enerjisindən istifadə imkanlarının olması ona gətirib çıxarır ki, və bizim planlarımız ondan ibarətdir ki, biz ənənəvi enerji istehsalında mazutdan, neftdən istifadə edən istilik elektrik stansiyaları yox, su elektrik stansiyalarına və günəş enerjisindən istifadə imkan verən stansiyaların qurulmasını təmin edək. İqtisadçının proqnozlarına görə Qarabağda yaşıl zonanın salınması nəticəsində Azərbaycanın 2030-cu ilə qədər enerji istehlakında bərpa olunan enerji resurslarının rolu 30%-ə qədər artacaq. Bu təcrübə bir sıra ölkələrdə çoxdan mövcuddur. Belə ki, dünyanın enerji bazarında əhəmiyyətli rola malik olan Norveç belə bütün enerji istehlakını alternativ enerji hesabına reallaşdırır. Proqnozlara görə isə 2030-cu ilə qədər dünya ölkələrinin alternativ enerjidən istifadəsi 50%-ə qədər artacaq.